Bir neçə gün bundan öncə iki saylı mən Cəlçəkmə müəssisəsində hüquqlarımı müdafiə etdiyim şəxslə görüş üçün Bakı Apellyasiya Məhkəməsinin məktubunu götürməklə getmişdim və məktubu təqdim etdim. Öz xidməti şəxsiyyət vəsiqəmi təqdim etdim. Təəssüflər olsun ki, mən oradan bildirirlər ki, siz hakimin məktubu ilə deyil, penitensiyar xidmətin razılıq məktubu ilə gəlməlisiniz və eyni zamanda siz Vəkillər kollegiyasına arayış almalısınız. Həqiqətən o Vəkillər kollegiyasında vəkil kimi fəaliyyət göstərir. Bildirirəm ki, bəs mənim vəsiqəm varsa, xidməti vəsiqəm, bu bir mənalı olaraq təsdiq edir ki, mən Vəkillər kollegiyasının üzvüyəm və vəkil orderim var. Kanalımıza müraciət edən vəkil Ramin Rüstəmov bildirir ki, ölkədə vəkillərin hüquqları məhdudlaşdırılır. Şikayətçi əlavə edir ki, hüquqlarını müdafiə etdiyi şəxslərlə müqavilə bağlandıqdan sonra vəkil orderi götürülür. Lakin ittiham tərəfindən həmin şəxslərlə görüş üçün məhdudiyyətlər qoyulur. Bununla əlaqədar vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edərək bu məsələnin araşdırılmasını və lazımi tədbirlərin görülməsini xahiş edir. Ətraflı şikayətçinin öz dilindən dinləyək. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə müraciət edərək bildirirəm ki, Azərbaycan Respublikasında vəkillərin hüquqları məhdudlaşdırır. Baxmayaraq ki, Cinayət Prosessual Məcəllənin 32-ci maddəsinə görə ittiham tərəfi ilə müdafiə tərəfinin hüquqları bərabərdir. Buna baxmayaraq, vəkilin hüquqları məhz o ittiham tərəfindən, belə desək, müstəntiq, məhkəmə, və penitensiyar xidmət tərəfindən məhdudlaşdırılır. Qeyd edim ki, biz hüquqlarını müdafiə etdiyimiz bir şəxslə və özü ilə və yaxud yaxın qohumları ilə müqavilə bağladıqdan sonra, vəkil orderi götürdükdən sonra, həmin təqsirləndirən şəxslərin və yaxud şübhəli şəxslərin saxlandığı tədrisxanalarda və yaxud cəlçəkmə müəssisələrində və yaxud polis orqanlarının müvəqqət saxlanma yerlərində görüşmək üçün mütləq qanunsuz bir əsası tələb qoyurlar ki, vəkillər hər hansı bir müstəntiqin və yaxud hakimin və yaxud penitensiyar xidmətin məktubu olmadan öz hüquqlarını müdafiə etdiyi şəxslə görüşə bilməz. Və bildirirəm ki, Cinayət Prosessual Məcəllənin bu 90, 91, 92-ci maddələrinin, eyni zamanda Azərbaycan Respublikası Konstitusiyasının 61-ci maddəsinin və eyni zamanda Avropa İnsan Hüquqları Konvensiyasının 6-cı maddənin pozuntusudur. Qeyd edim ki, vəkil hüquqlarını müdafiə etdiyi şəxsin özü və yaxın qohumları ilə müqavilə bağladığı andan onun hüquqlarını müdafiə etmək üçün hüquq əldə edir və konfidensial görüş hüququ əldə edir və eyni zamanda istənilən vaxt fasiləsi, istənilən qədər, istənilən müddətdə hüquqlarını müdafiə etdiyi şəxsə görüşmək hüquq əldə edir. Amma təəssüflər olsun ki, bugün qanunsuz tələblər ucbatından bəzən elə olur ki, biz müstəntiqdən, yəni hər hansı bir hüquqlarını müdafiə etdiyimiz şəxsə bağlı tədrisxanada görüşmək üçün məktubu alınması üçün bir həftə, 10 gün, bəzən elə olur ki, 15 gün biz məktubu ala bilmirik və eyni zamanda biz bunu məhkəmə orqanlarında olan, yəni məhkəmənin səlahiyyətində olan zaman təqsirləndirən şəxslərlə görüşmək üçün hakimin məktubu tələb olunduğuna görə və eyni zamanda penitensiyar xidmətin hər hansı bir cəzaçəkmə müəssisəsində olan zaman hüquqlarını müdafiə etdiyimiz şəxslərlə görüş üçün tələblər irəli sürülür ki, biz penitensiyar xidmətdən məktub almalıyıq və hətta qeyd edim, bir neçə gün bundan öncə iki saylı mən cəzaçəkmə müəssisəsində hüquqlarını müdafiə etdiyim şəxslə görüş üçün Bakı Apellyasiya Məhkəməsinin məktubunu götürməklə getmişdim və məktubu təqdim etdim, öz xidməti şəxsiyyət vəsiqəmi təqdim etdim. Təəssüflər olsun ki, mən oradan bildirirlər ki, siz hakimin məktubu ilə deyil, penitensiyar xidmətin razılıq məktubu ilə gəlməlisiniz və eyni zamanda siz vəkillər kollegiyasına arayış almalısınız. Həqiqətən o vəkillər kollegiyasında vəkil kimi fəaliyyət göstərir. Bildirirəm ki, bəs mənim vəsiqəm varsa, xidməti vəsiqəm, bu bir mənalı olaraq təsdiq edir ki, mən vəkillər kollegiyasının üzvüyəm və vəkil orderim var. Vəkil orderin surəti təqdim olunur və eyni zamanda apellyasiya məhkəməsində verdiyimiz apellyasiya şikayəti üzrə mən hüquqlarımı müdafiə etdiyim şəxslə görüş hüququ əldə etmək üçün hətta bu qanunsuz tələb olsa belə bir məktub da almışam. Yenə də mənə görüş üçün icazə verilmədi. Ona görə hörmətli prezident, mən sizdən xahiş edirəm. Bu özbaşınalıqları, bu qanunsuz tələblərlə bağlı bütün məsələləri nəzarətə götürəsiniz. Biz vəkillərin hüquqlarının məhdudlaşdırılmasının aradan qaldırılması üçün Ədliyyə Nazirliyinə, Baş Prokurorluğa, Məhkəmə Hüquq Şurasına və eyni zamanda Daxili İşlər Nazirliyinə göstərişlər verəsiniz ki, bu qanunsuz tələblər aradan yığışdırılsın.